Hörmətli qohumlar, əzizlər, yaxınlar, hörmətli kənd cəmaəti, hörmətli qohumlar, əvvəlcə bugünkü şəhidimizin dəfn zamanı baş vermiş səhlənkarı bir adamın məsələsi yaramışına görə mən bu şəhidimizin baş eyləm, şəhidin arasında valideynlərinə üzr istəyir. Kimisə səhlənkar, kimisə bir nəticəsizdir. Bizim müqəddəs bir tədbirimizə heç nə qata bilməz. Çünki bizim şəhidimiz vətən qorxur, torpaq qorxur. Bütün o dəfn elədiyimiz şəhid heç də başqa şəhidlərdən fərqlənmir. Şəhidin biridir, amma üstəlik o Azərbaycan ordusunun zabiti idi. O komandir idi. Biz hamımız ümidlə baxırdıq ki, o gələcəyin generalı. Hale belə gətirdi. O bütün o titullardan, o mənsəblərdən keçdi, bugün canını vətən yolunda qurban verdi. Vətən yolunda qurban verdi ki, onun arxada vətəni sızlamasın. Qarabağ torpağı sızlamasın. Ailəsi sızlamasın. Kimsə şəhid getməliydi, kimsə olmalıydı. Bundan qabaq da 44 günlük müharibədə, keçən il sentyabrında baş verir müharibədə bu hadisələr təkrar olur. Təsadüf mü, zərurət mü buna gəlib çünki biz 44 günlük müharibədən bizi bir həftə ayırır. Sentyabr döyüşlərindən yenə də bir həftə ayırır. Bu dövrdə ordumuz Ali Başkomandanın rəhbərliyi ilə böyük bir missiya yerinə yetirir. Hamımızın arzumuzda olduğumuz Qarabağın yenidən bizə tamlıqla qaytarılması və ərazimizin bütövlüyün təmin olunması, konstitusiya hüququnun orada təmin olunması və deyək ki, o məlumların oradan uzaqlaşdırılması. Bugün o bu yolda şəhid olur. Dünənə qədər biz həmişə imamlarımızı ananda ona görə anırdıq ki, onlar din yolunda, torpaq yolunda şəhid olur. Bugün də onunla İmam Hüseynin Allah yanındakı bərabərliyi eynidir. Onun heç bir sözü. İmam Hüseyindən bir santim nə yuxarıdır, nə aşağıdır. Yəni, İslam dünyasının şəhidi, bugünləri Türk oğlu və bugün Azərbaycanlı bir balamız canını fəda elədi bu amallar uğrunda. Allah ona rəhmət eləsin. Allah ona rəhmət eləsin. Qohumlarına, atasına səbr versin. O, bu bayrağın altında, bugün bu bayrağa pükülüb, nəşi gətirilib, bu bayrağın uğrunda, bu vətənin uğrunda şəhid olurdu. O, bu şəhidliyə yüksəlib bu bayraqla. Bugün bu müqəddəs bayrağı mən onun atasına təqdim eləməklə hesab edirəm ki, bu bayraq nə qədər Azərbaycan dövləti var, bu bayraq yaşayacaq. Nə qədər bu bayraq var, bu balalar, bu cavanlar bunun altında böyüyəcəklər və bir də qoymayacaqlar ki, bizim torpaqlara məlumların ayağı dəysin. Çünki bu onun göstərdiyi yoldur. Bayraq, dalğalına bayraq onun göstərdiyi yoldur, onun altında gedir. Allah ona bir daha rəhmət eləsin. Allah səbir versin. Amin. Məqdir lənə və həşr hürməti surəti. Fatihə. Allah bir daha bütün şəhidlərimizə rəhmət eləsin. Allah rəhmət eləsin.